Təbrik edirəm sən Orxan. Eşitdim ki, evlənirsən. Xoşbəxt ol. Sağ ol. Aylar əvvəl sən də bu addım atanda heç sənə xoşbəxt ol deməyə imkanım olmamışdı. Görsən, eyni taliyə yaşayıram. Bəlkə də hisslərimiz fərqlidir. Bəlkə də eynidir. Bundan sonra nə mənası var? Düzdürsəm. Əsas xoşbəxtlidir. Hər kimsə xoşbəxtdir. Əgər bacarsan, gecə yuxular məni üşüdür gözlərində mən daha gülmürəm səni bilmirəm soyuqdur mənə sən məndən çəkib gedəndən olsan ki çıxıb bədəndən Gəlin borcunu deyirəm, əş səma xalardadır. Aa, Ceyhan bilmirdi. Səma xala yoxdur da. İndi əlinin yoldaşı, mehin xala. Yoxdur.